Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Türkiye'de maraqlı hadisə baş verib. Bir nəfər sevgilisinin başka yere gitmesinin karşısını almak için qəribə üsula əl batıb. Ordu Giresun Hava Limanında təyyarəyə bomba koyulması barədə yalan zəng aeroportda bütün uçuşların dayanmasına gətirib çıxarıb. Milli Az Milliyetə istinadən xəbər verir ki, təhlükəsizlik xidmətini hərəkətə keçməyə vadar edən gənc oğlanın sevgilisinin İstanbula getməsinin qarşısını almaq olub. Bir anın içində bütün aeroportun işi pozulub. Yalan məlumat verən sevgilini isə həbs ediblər.